Təxribatdır sənə. Bu da Bu da ən sağlam sağlam. Mənim mənim üçün Ayxan atasıdır. Ayxan bizim qardaşımızdır. Çox sağ olun ki, Ayxan kimi övladı böyütmüşsün. Bəli, bizə qardaşımdır. Ortalı cəmiyyətimiz Əlxan Məhmədli bugün iştirak edə bilmədiyimiz səbəbə görə biz iştirak edirik. Mən və İdarə Heyətimizin sədrinin Rüfət Muradlı, Şahin Bəyçəli Qalanoğlu iştirak edirik və birinci yer tutan komandaya hədiyyəmiz var. Eləcə də fürsətdən istifadə edirəm bu oyunu yaxşı təşkil edən Talih bəyə, Zöhrat bəyə, Talih bəyə təşəkkürlər edirəm. Bütün həvəsinə istifadə edirəm, hamısına can sağlığı, uzun ömür, gələcəkdə bundan da daha maraqlı, özəl oyunları keçirəcəyik. Mən çox sevinirəm ki, bugün bu törənin istifadəçisiyəm. Və həm onu sevinirəm ki, mənim orta məktəbdə atestantıma yazdıq, kirovis orta məktəbdə. Onlar ikinci yer tutdular. Orməkan komandamız komandam 4-cü yer tutdu, buna da fəxr edirəm. Və 2-ci yer tutdu, mənim ailəmin yarısı təfələtlərdir. Saralarla da indi tanış olduq, çox gözəl hansıdan Borçalı Cəmiyyət adından Borçalı Dastanı adlı kitab edirəm. Bu cəmiyyətin 9 ildə gördüyü işlər hansı burada yazılıbdır, Borçalı Təhətləri, Borçalı Təhətləri, hansı çox gözəl sənir. Və kitabın biri, Kürəmiz komandası kapıdır. Çay işim var ha. Səfərimizə medal da dözmədi. Allah yaxşı. Ama bu da olsa ders çapalaklayalım. Cibine koy, kitabı da